Neyniyəcəksən? 4 ay gör mən kimlə qapı qonşu olmuşam, onu deyirəm yəni. Allah qoruyanda qoruyur. Fevralın 13-də ailəsinin 5 üzvünü xüsusi amansızlıqla qətlə yetirən Əhməd Əhmədovla bağlı yeni şok detallar məlum olub. Əhməd Əhmədovun qətlə yetirdiyi bacısı onun doğma bacısı olmayıb. Bu barədə Space TV-də yayımlanan Amil Xəlilin müəllifi olduğu gəl danış verilişində məlumat verilib. Verilişə zəng edən Əfsanə adlı qonşu qadın bildirib ki, onun öldürdüyü şəxs Əhmədin doğma bacısı olmayıb. Qız atanın birinci ailəsindən olan övlad demiş. Əhməd isə Piki xanımın birinci həyat yoldaşından olan övladı olub. Biləcə bilsəydim bunun belə işləri var. Qonşu onu da bildirib ki, Piki Əhmədova tanınmış TikToker Ləmanla üzbəüz qonşu olub və dəfələrlə səs-küy saldığı üçün Ləmanı polisə şikayət edibmiş. Birdən mən orada səs salan Mamətdə, Uçaskovu gələn Mamətdə, onun anası dava edib üstümə gələn Mamətdə, mən onun anası ilə dalaşan Mamətdə, məndən acıqlı olub gecə girib məni öldürsəydi.